Əslində xala Almanya deyəndə mən söhbəti tutmalıydım. Çünki şəxsən bizim yaşıtlar, bizim dövrün həm yaşıtlarım, bizim gözümüzü Almanlar açdı. Harda? Podvallarda. Video gətirmişəm, deyə buradadır. Bizim nəsil xatırlayır. Qara Tom və Sarı Ceri. Hamı kasetin ora girməyini gözləyirdi. Gözümüzü açan kasetlər. Yəni, evdən iki razmer böyük şalvarı geyilib, bir əl cibdəki mənim modum belədir. Sanki tarixi bir filmi izləyirmiş kimi üz ifadələri. Evdən çıxdı, ana gedin bir yaxşı kino gəlib, gedim ona baxım. Get bala get. İçəri girəndə belə güya çaşqınlıq var. Bəs filan film on, yaxşı girək. Girdilər və oturdun, əl hələ də cibdən çıxmayıb, sessiz. Və Alman dəqiqliyi, Alman dəqiqliyi orada özünü göstərirdi. Çünki bugün sürdüyümüz avtomobillərdə də onu görmək mümkündür. Nə idi? Sücəti elə qurublar ki, köp olun Almanı, həqqi düzü qoşublar. Yəni, kino hamı için eyni vaxta başlayır. Amma kim nə vaxt deyir, onu da qutarır. Kino olur. Elə qurublar. Yəni, 16 yaşlı yeni yetmə titirlər qutarana deyir, qapına çıxıb, əmin, mən getdim. Kimsə, orada bir... Aydın. Yadıma düşəndə adam xəcalət çəkir, düzdür, aydındır. Yəni, 15-ci, maksimum 15 olar da, yəni, o vaxtında yevişmək də o deyildi. Olsun 12. 12-ci dəqiqədə kimsə sağa-sola baxırsa belə, deməli, birinci seans qutardı da. Bu, ikinci seansı gözləyir. Ən axıra kimi baxanlar axsaqqallar edir, belə sizlər.